Adamlar Neşriyatı, 3. Sınıf Mentik, Beyin Gimnastikası kitabı, sayfa 44, sual 6. Bu sualımız şifreler bölmesine aittir. Bize 1. sütunda hərflər, 2. sütunda ədədlər verilmişdir. Biz hansı hərfin qarşılığının hansı ədəd olduğunu müəyyən etməliyik. Əvvəlcə hərflər olan sütunumuza nəzər salaq. 1-ci sütunumuzda 2 ədəd Q hərfi mövcuddur. Ədədlər olan sütunumuza baxsaq, görərik ki, burada 2 ədəd eyni rəqəm 8 ədədi verilmişdir. Deməli, Q-nın qarşılığı 8-dir. Bizdən tələb olunan 3 hərf arasında Q hərfi olmadığı üçün 8 ədədi də ola bilməz. İndi bəndlərimizdən 8 ədədinin olduğu bəndləri doğru bənd sırasından çıxarırıq. Davam edirik. İkinci sütunumuzda 3 ədəd S hərfi mövcuddur. Və görürük ki, ədədlər olan sütunda da 3 ədəd 5 rəqəmi var. Deməli, S hərfinin qarşılığı 5 rəqəmidir. Bizdən 2 hərfin qarşılığını tapmaq tələb olunur. A hərfi və P hərfi. P hərfi yalnız 3-cü sütunda var və başqa heç bir sütunda yoxdur. Görürük ki, 7 ədədi yalnız 3-cü sütunda var və başqa heç bir sütunda biz 7 ədədinə rast gəlmirik. Deməli, P hərfinin qarşılığı 7 ədədidir. B bəndində uyğunluq gözlənilib. Həm 1-ci hərfdə, həm də 3-cü hərfdə uyğunluq gözlənilib. Yalnız bir məhcul hərfimiz qaldı. Bu 2-ci hərfdir, yəni A hərfidir. A hərfinin 1-ci sütunda, 2-ci və 3-cü sütunda olduğunu görürük. Və baxsaq görərik ki, 4 ədəd 1-ci sütunda da, 2-ci sütunda da, 3-cü sütunda da mövcuddur. Deməli, A hərfinin qarşılığı 4 ədədidir. B bəndində bu uyğunluq da gözlənilib. Doğru cavab 547. B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.